Jurnalistlər açıqlamasında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat katibi İradə İbrahimova bildirib ki, indi balıqların kürü tökmə dövrü olduğu üçün sentyabrın 1-nədək sənaye məqsədi ilə balıq ovu qadağan edilib. Lakin brakonyerlər tərəfindən yenə də qəddarcasına balıq ovlanması halları müşahidə olunur. Hamılıqla belə düşüncəsiz addım atan şəxslərin qarşısını almalıyıq. Anlamalıyıq ki, balıqların kör təbii ovlanması az bir vaxtda qarşı salınmaz fəsadlara səbəb olacaq, deyə Nazirliyin mətbuat xidmətinin rəhbəri bildirib. İradə İbrahimova qeyd edib ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyi icazəsiz balıq ovu ilə məşğul olan, qadağan olunan ov alətlərindən istifadə edən, nəzərdə tutulmayan yerlərdə balıq ovlayan brakonyerlərin qarşısını almaq üçün mütəmadi reydlər keçirir və saxlanılanların işi prosedura uyğun olaraq tədbir görülməsi üçün hüquq mühafizə orqanlarına göndərilir. Təkcə son 4 ay ərzində 42 iş hüquq mühafizə orqanlarına göndərilib. O həmçinin bildirib, 1-2 qurumun əməkdaşlarının dənizin və çayların bütün nöqtələrini qoruyub brakonyerləri aşkar etmələri fiziki olaraq mümkün deyil. Bu işdə cəmiyyətin bütün təbəqələrinin sayıqlığı vacibdir. Bir məsələni də qeyd etmək istərdim ki, bəzi vətəndaşlar rastlaşdıqları brakonyerlərin görüntüsünü çəkərək yayırlar. Düzdür, bu da lazımdır. Lakin bundan daha önəmlisi onları qınamaq, dərhal polisə və ya nazirliyə məlumat verməkdir. Məncə bu cür yanaşma daha effektiv və faydalı olar. Onu da deyim ki, balıq və digər su bioresurslarının sənaye məqsədi ilə ovlanması kürü tökmə dövrü ilə əlaqədar Nazirlər Kabinetinin 2017-ci il 2 iyun tarixli qərarı ilə təsdiq edilən balıq və digər su bioresursları ovunun qaydalarına əsasən daxili su hövzələrində aprelin 1-dən, Xəzər dənizində isə mayın 1-dən sentyabrın 1-dək qadağandır. Hər bir vətəndaşı balıq ehtiyatlarının qədrini bilməyə, faunamıza düşmən münasibət bəsləməməyə və gələcək nəsillər üçün onu qorumağa çağırırıq.